Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgiylə hədəf konseptini yaratdıq. Hədəf İstehyam Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyin dəstəyi ilə dərs saati verilişi efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz koordinatlar metodudur. Koordinatlar metodunu öyrənmək üçün əvvəlcə Descartes koordinat sistemi haqqında danışmalıyıq. Müstəvidə Descartes koordinat sistemi iki perpendikulyar düz xətt vasitəsilə təyin olunur. Üfüqi olana absis oxu, şaqil olana ordinat oxu deyilir. Üfüqi oxda sağa doğru müsbət, şaqil oxda yuxarıya doğru müsbət təyin olunur. İki koordinat oxları müstəvini 4 hissəyə ayırır. Bu 4 hissəyə rüblər deyilir. Saat əqrəbinin əksi istiqamətində rüblər adlandırılır. 1, 2, 3, 4-cü rüblər. Hər rübdə istənilən müstəvi üzərindəki nöqtəni iki koordinat vasitəsilə təyin edirik. Məsələn, absisi 4, ordinatı 4-dürsə A 4, 4 sayılacaq. Absisi mənfi 5, ordinatı 7-dirsə B nöqtəsi B mənfi 5, 7-dir. Absisi mənfi 8, ordinatı mənfi 3-dürsə C mənfi 8, mənfi 3-dür. Absis 6, ordinat mənfi 2-dirsə 6, mənfi 2 olacaq. Ordinat oxun üstündə absis 0-a bərabərdir. Absis oxun üstündə ordinat 0-a bərabərdir. Məsələn, verilmiş nöqtənin koordinat başlanğıcında yerləşməsini tələb edir. Koordinat başlanğıcında olması üçün hər iki koordinat oxu 0-a bərabər olmalıdır. M kvadrat çıx 5M üstə gəl 6 sıfıra bərabər, M kvadrat üstə gəl M çıx 12 sıfıra bərabər. Birinci tənlikdən kökləri 2 və 3 tapırıq. İkinci tənlikdən kökləri mənfi 4 və 3 tapırıq. Deməli, M müsbət 3 olduqda verilmiş A nöqtəsi koordinat başlanğıcında yerləşəcək, yəni 0, 0 olacaq. İki nöqtə arasında məsafə düsturu Pifagor teoremindən bu şəkildə alınır. AX1, Y1, BX2, Y2-dirsə əgər, buradakı absislər X1, X2-dirsə əgər, absislər fərqi X2 çıx X1, ordinatlar isə Y1, Y2-dirsə, ordinatlar fərqi də Y2 çıx Y1 olur. Və alınan düz bucaq, üç bucaqdan verilmiş x2 çıx x1 kvadrat üstəcə y2 çıx y1 kvadratın hesabı kökü AB parçasının uzunluğu olacaq. Parçanın orta nöqtəsinin koordinatları isə uc nöqtəsinin koordinatlar cəminin yarısına bərabərdir. Məsələn, iki nöqtəni verilmiş 5, mənfi 2, mənfi 4, 10. Bu nöqtələr arasındakı məsafəni tapmaq üçün biz uyğun olaraq absislər fərqini mənfi 4 çıx mənfi 5-in kvadratı, 10 çıx mənfi 2-nin kvadratı. 9-un kvadratı 81, 12-nin kvadratı isə 144. 225 və buradan AB parçasının uzunluğunu 15 alırıq. Təpə nöqtələri verilmiş AOB üç bucağının xaricinə çəkilmiş çevrənin radiusunu tap. Nöqtələri əvvəlcə qeyd edək. 3, 0 absis oxunun üzərindədir. Deməli, A nöqtəsi absisin üzərindədir. 0, 0 koordinat başlanğıcıdır. O nöqtəsi buradadır. B isə 0, 1 də buradadır. Ordinat 1, absis 3. Verilmiş 3 bucaq, düz bucaqlı 3 bucaqdır. Katetləri isə 1 və 3-dür. Hipotenuzu Pifagor teoremi ilə kök altda 1 üstə gəl 9 kök 10 taparıq. Xarici çevrənin radiusu isə hipotenuzun yarısına bərabərdir. Yəni, kök 10 böl 2-dir.
İki nöqtə verib, bu nöqtəni birləşdirən parçanın orta nöqtəsinin koordinat başlanıcından məsafəsini tap. C və D-nin orta nöqtəsini tapmaq üçün biz M işarə etsək, koordinatlar cəminin yarısı olacaq. 3 üstə gəl 9 böl 2, 5 üstə gəl 11 böl 2. Orta nöqtənin koordinatları 6-8'dir. Koordinat başlanıcı isə 0-0 olduğuna görə OM parçasının uzunluğu kök altda 6 çıx 0'ın kvadratı, 8 çıx 0'ın kvadratı bərabər 10 alarıq. İki turist düzbucaqlı koordinat sistemində şimala doğru 6 km, şərqə doğru 8 km gedərək müəyyən nöqtələrə çatmışdır. B bölü A nisbətini tapmalıyıq. Koordinat sistemində şagülü oxun müsbət istiqaməti şimal, mənfi istiqaməti cənubu bildirir. Üfüqi oxun sol hissəsi, mənfi hissəsi, yəni qərbi, müsbət hissəsi şərqi bildirir. Məsələn, müəyyən bir nöqtə götürək burada. 6 km şimala doğru getsə, 6 km. A 12 nöqtəsinə çatacaqdır. Deməli, apsis A'dır. Ordinat isə 12'dir. 8 km şərqə doğru gedib, 8 km şərqə doğru gedib 10B nöqtəsinə çatmışdır. Deməli, burada apsis 10'dur, ordinat B'dir. Burada bu məsafə 6 olduğuna görə 12 çıx B'də 6'ya bərabər olur. Deməli, B 6'dır. 8 km məsafə olduğuna görə deməli 10 çıx A da 8'dir, A da 2'dir. Bizdən B böl A'nı istəyir, cavab 6 böl 2, 3 olacaqdır. Fəzada koordinat sistemində artıq N uzunluq və bir də hündürlüyü anlayışı daxil olunur. Ona görə burada cüt-cüt perpendikulyar olan 3 ox götürülür. Cüt-cüt perpendikulyarın müstəvi üzərində olanları yenə apsis və ordinat. Dik perpendikulyar olanı isə aplikat oxu adlanır, Z oxu işarə edirik. Fəzada hər bir nöqtəni artıq 3 koordinatla müəyyən edirik. Verilmiş A, X, Y, Z nöqtəsinin apsisi X, ordinatı Y, aplikatı isə Z-i təyin edir. Və yazılışda hər zaman birinci apsis, ikinci ordinat, üçüncü aplikat yazılır. X, Y, Z şəklində təyin olunur. Fəzada da iki nöqtə arasında məsafə düsturu müstəvidəki düstura analoji olaraq Pifaqor teoremindən tapılır. Sadəcə burada Z2 çıx Z1 kvadratı əlavə olunur. Aplikatlar fərqinin kvadratı həmin düsturdan əlavə olunur. İki nöqtə arasında AB uc nöqtələr məlumdursa, orta nöqtənin koordinatları yenə apsis ordinat uc nöqtələrin cəminin yarısı müstəvidədir. Z üçün də Z1 üstəcə Z2 bölü 2 şəklində tapılır. A1 nöqtəsi XZ müstəvisində nəzərən mənfi 4-3-5 nöqtəsində simmetrikdir. A1 parçasının uzunluğunu tap. Biz simmetriya müstəviyə nəzərən simmetriyadan bilirik ki, XZ müstəvisində nəzərən simmetrikdirsə, deməli, burada X və Z qalacaq. Yalnız ordinat Y dəyişir. A1-i tapırıq, mənfi 4, mənfi 3, 5. A1 məsafəsi isə kök altda mənfi 4 çıx mənfi 4'ün kvadratı, 3 çıx mənfi 3'ün kvadratı, 5 çıx 5'in kvadratı. Yəni A1 parçasının uzunluğunu 6 tapmış olur. Təpə nöqtələri ABC verilmiş bucağın AK medianın uzunluğunu tap. A nöqtəsi qeyd edək bura, B nöqtəsi burada, C də burada. Biz AK medianını çəksək, median B və C-nin orta nöqtəsi olacaq. Deməli, K nöqtəsinin koordinatları B və C-nin koordinatlar cəminin yarısıdır. Tapaq, mənfi 3 ilə 9-un cəminin yarısı 3, 2 və 0-ın cəminin yarısı 1, 6 və mənfi 12-nin cəminin yarısı mənfi 3. B və C-nin uyğun koordinatlar cəminin yarısıdır. A da 7, 5, mənfi 1-dir. AK'nın uzunluğu kök altda 7 çıx 3'ün kvadratı. B çıx 1'in kvadratı və
Mənfi 1 çıx, mənfi 3-ün kvadrat. 16, 16, 4 hesablasaq 36. Deməli, AK'nın uzunluğu 6 olacaqdır. Hansı nöqtə YZ müstəvisi üzərindədir? Əgər YZ-in üzərindədirsə, deməli, apsis 0-a bərabərdir. XZ-in üzərində olsa, ordinat 0-a bərabər olacaq. X, Y-in üzərindədirsə, Z 0-a bərabər olacaq. Əgər apsisin üzərində olsa, Y və Z 0 olar. İndi burada Y və Z-in üzərindədirsə, deməli, apsisi 0 olan nöqtəni seçməliyik. Doğru cavabı olur, D bəndi. İki nöqtə arasında məsafəni tapın. Əvvəl qeyd etdiyimiz AB düsturuna əsasən yenə də 5 çıx 2-nin kvadratı 9, 8 çıx 4-ün kvadratı, yəni 16, 9 çıx mənfi 3-ün kvadratı, 12-nin kvadratı da 144. Hesablasaq buradan 169, yəni AB parçasının uzunluğu 13 olacaq. MABC nöqtəsindən, hər hansı bir ABC nöqtəsindən, koordinat başlanğıcına qədər məsafə 0-0-ı qeyd etsək, sanki buradakı paralelepipedin diagonal olacaq. Yəni, A, B, C-nin kvadratları cəmidir. X, Y müstəvisinə qədər məsafə, yəni buradan X, Y-ə qədər məsafə aplikat olacaq, C-yə bərabər olur. O, X, Z müstəvisinə qədər, yəni X, Z-ə qədər məsafə ordinata bərabər olur, B-yə bərabərdir modulda. Y, Z-ə qədər məsafə isə apsisə bərabərdir modulda A-ya. Koordinat oxlarına qədər məsafə isə, məsələn, apsis oxuna qədər məsafə, bu paralelepipedin yan üzünün diagonalıdır. Yəni, B və C-nin kvadratlar cəmidir. Ordinat oxuna qədər məsafə sağ tərəfdəki yan üzün diagonalıdır. Yəni, A və C-nin O, Y dediyindən X və Z-nin kvadratlar cəmi olacaq. A kvadrat üstə gəl, Z kvadrat. Aplikat oxuna qədər məsafə isə A kvadrat üstə gəl, B kvadrat olur. Nümunəyə baxaq. Məsələn, 2, mənfi 3, 6 nöqtəsindən koordinat başlanğıcına qədər məsafə uyğun koordinatların kvadratlar cəmidir, 7-dir. X, Y müstəvisinə qədər məsafə aplikatın moduludur, yəni 6-nın moduludur. X, Z müstəvisinə qədər məsafə mənfi 3-ün modulu müsbət 3-dür. Y, Z müstəvisinə qədər məsafə 2-dir. Apsisə qədər məsafə artıq ordinat və aplikatın kvadratları cəmi olacaq. Kök 45 və ya 3 kök 5. Ordinat oxuna qədər məsafə kök altı 40, yəni 2 kök 10. Aplikat oxuna qədər məsafə isə apsis və ordinatın kvadratları cəmi kök 13-ə bərabərdir. X, Y, Z nöqtəsinin radius vektoru X oxu ilə 45 dərəcə, Y oxu ilə 60 dərəcəli bucaq əmələ gətirir. OM radius vektorun uzunluğu 4-dür. M-in Z koordinatı mənfidir. Koordinatlar cəmini tap. M nöqtəsi qeyd edək burada. Bu vektorun uzunluğu 4-dür. Ordinat oxu ilə 60 dərəcə əmələ gətirdiyinə görə burada 30 dərəcəli qarşısı, 30-un qarşısı hipotenuzun yarısıdır. Yəni bu Y0 işarə etsək ordinatı olur 2. Apsis oxu ilə 45 dərəcə əmələ gətirdiyindən artıq bu bucaq 45 dərəcədir. O zaman bu x0 qeyd etsək, 45 dərəcənin qarşısı hipotenuzun kök 2 nisbətidir. Yəni, kənarda yazıram, x0 4 böl kök 2 və ya 2 kök 2-dir. Z-in koordinatı məlum deyilsə, 2, 2 kök 2 və z0 yazıq. M nöqtəsinin Z koordinatı mənfi olduğundan Z0 işarə edib, koordinat başlanğıcına qədər məsafənin 4 nəzərə alsaq, X0-ın kvadratı 8, Y0-ın kvadratı 4 və Z0-ın kvadratının cəmi kök altında məsafəni 4 verəcək. Burada yerlərini dəyişik yazmışam, 2 kök 2 və 2 olmalıydı. Z0 kvadratı 4 etdiyindən müsbət və mənfi 2-dir. Amma xüsusilə koordinatın mənfi olduğunu dediyindən Z0 mənfi 2 olacaq. Deməli, burada mənfi 2 yazsa koordinatlarının cəmi 2 kök altında 2 olur. Düz xəttin ümumi şəkildə tənliyinə baxırıq. Tənliklər sistemindən bildiyimiz bir dərəcəli tənliklər AX üstəgə, BY üstəgə, C 2 dəyişənli tənliyi düz xətti təyin edir. Bu düz xəttin qrafikini çəkmək üçün koordinat oxları ilə kəsişmə nöqtəsini tapmalıyıq. X-ə 0 yazırıq,
ordinatı kəsdiyi nöqtəni tapırıq, y-ə 0 yazıb, apsi kəsdiyi nöqtəni tapırıq. Məsələn, 3x çıx, 2y çıx, 12 bərabər 0 düz xəttin qrafikini çəkin. X-ə 0 yazsaq, deməli, mənfi 2y bərabər 12, y-i mənfi 6 da kəsir. Y-ə 0 yazsaq, 3x bərabər 12, x bərabər 4. Deməli, verilmiş düz xətt ordinatı mənfi 6 da, absisi isə 4 də kəsir. İki nöqtədən keçən düz xətt yeganədir. Bu şəkildə olacaq verilmiş düz xəttin qrafik. Yəni, birinci, dördüncü və ikinci rübdən keçir. Verilmiş düz xətt və koordinat oxlarının kəsişməsindən alınan üç bucağın sahəsini istəyir. Yenə x-ə 0 yazaraq, y-i tapırıq ki, 2y 10-dur. Deməli, ordinatı 5-də kəsir. y-ə 0 yazaraq, x-i tapırıq ki, 5x 10-a bərabər, yəni x 2-dir. Absisi 2-də ordinatı 5-də kəsən düz xətti çəkdik. 3 bucaq oldu, düz bucaqlı 3 bucaq. Katetləri 5 və 2-dir. Həmin 3 bucağın sahəsi katetlər hasilinin yarısıdır. Yəni 5 vur 2 böl 2 cavab 5-dir. Düz xətt koordinat oxları ilə kəsişmə nöqtəsi verilibsə, x böl a, y böl b bərabər 1 şəkildə normallaşmış tənliyini də yazmaq olur. Məsələn, verilmiş düz xəttin tənliyini həmin düsturə əsasən yazsaq, yazmalıyıq x böl mənfi 2, y böl 6 bərabərdir 1. 6-ya vursaq əgər, mənfi 3x üstə gəl y bərabərdir 6 alarıq. Verilmiş düz xətt tənliyini bu şəkildə qurmuş oluruq. 2 ümumi tənliyi verilmiş düz xəttin 3 müxtəlif qarşılıqlı vəziyyəti var. Tənliklər sistemindən bildiyimiz, x-lərin əmsallar nisbəti ilə y-lərin əmsallar nisbəti fərqlidirsə, sistemin bir həlli var, yəni düz xətlər bir nöqtədə kəsişir. X-in əmsallar nisbəti ilə y-in əmsallar nisbəti bərabər fərqlidir S1/S2 sərbəst həddi olarsa, tənliklər sisteminin həlli yoxdur, yəni uyğun tənliklər, düz xətlər paraleldir. Bütün əmsalların nisbəti bərabər olduqda isə düz xətlər üst-üstə düşür, yəni tənliklər sisteminin sonsuz sayda həlli olur. Düz xəttin bucaq əmsallı tənliyində danışaq. Burada əvvəlcə y-i tapmalıyıq. Y-i hər tərəfi b1-ə bölsək, y bərabərdir mənfi a1 böl b1x üstə gəl c1 böl b1 şəklində yazarıq. Burada x-in əmsalındakı mənfi a1 böl b1-ə k, sərbəst olan c1 böl b1-ə b desək, kx üstə gəl b şəkilli tənliyin almış oluruq. İki məhsuldan ibarətdir. Buradakı x-y koordinatlar K və B isə müəyyən əmsallardır. K bucaq əmsalı düz xəttin müsbət istiqaməti ilə apsis oxunun müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağın tangensinə bərabərdir. B isə ordinat oxunu kəsən nöqtədir. B burada y-i kəsən nöqtədir, y-i kəsən nöqtədir. Apsisin müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağın tangensi isə K-ya bərabərdir. Əgər alfa bucağı iti bucaq olarsa, alfa bucağı iti bucaqdır. Deməli, K bucaq əmsalı müsbətdir. Bu halda qrafik birinci üçüncü rüblərdən, B-nin işarəsindən asılı olaraq ya ikinci rübdən, ya dördüncü rübdən də keçəcək. B müsbət olsa 1, 2, 3-dən keçir. B mənfi olsa 1, 4, 3-dən keçəcəkdir. Ordinat kəsdiyi nöqtədir. K mənfi olduqda, apsis oxunu müsbəti ilə əmələ gətirdiyi bucaq artıq kör bucaq deməkdir. Alfa bucağı kör bucaqdır. B müsbət olduqda ordinatı apsisdən yuxarıda, B mənfi olduqda apsisdən aşağıda kəsir. B bərabər 0, K bərabər 1 və K bərabər mənfi 1 düz xətləri xüsusi tənliklərdir. Əgər K 1 olarsa Y bərabər X, deməli 45-45 birinci üçüncü rübün tən bölənidir. K mənfi 1 olduqda isə 135 dərəcə, yəni bura 45-45 düşür, ikinci dördüncü rübün tən böləni olacaqdır. Y bərabər x, birinci, üçüncü rübün, y bərabər mənfi x, ikinci, dördüncü rübün tən bölənidir. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyin dəstəyi ilə hazırlanır. Sağ olun.